müharibə itkisiz olmur. 44 günlük savaştan sonra Ermənistanda hökumət ilə xalq arasında böyük qarşıdurmalar yarandı. Məğlubiyyət, onlara aid olmayan torpaqlarımızdan qovulması erməni xalqını çox sarsıtdı. Üstəlik, onların olmayan torpaq uğrunda ölən əskərlərin valideynləri övladlarının nə dirisini, nə də ölüsünü tapa bilirlər. Oğlundan xəbərsiz bir erməni qadınının bu çıxışı dediklərimizi bir daha sübut edir. А вы не думали, когда сбрасывали трактором тела азербайджанских солдат в яму, что точно так же и с вами поступят? СМИ, вы тоже виноваты в этом вопросе. А теперь азербайджанец говорит, как закопал, так и выкапывай по одному. А после я тебе верну пленных и тела твоих солдат. Bəs siz Azərbaycan əskərlərinin meyitlərini traktorla çuxurlara dolduranda düşünmürdünüz ki, Azərbaycanlar eyni şeyi bizə də edəcəklər, kütləvi informasiya vasitələrdə bu məsələdə günahkardır. İndi isə Azərbaycanlar deyir ki, necə bastırmışsınız, eləcə də bir-bir çıxardın. Bundan sonra sənin əsirlərini və meyitlərini qaytaracağım. Görün, Azərbaycanlar necə tələbkardılar. Onlar şəhid valideynlərini məcbur etdilər ki, o traktorçunu tapıb məcbur etsinlər ki, həmin basdırılan yeri tapsınlar, geri qaçsınlar. Bax, belə olmalıdır ölkə. Mən Azərbaycana gedəcəm, təslim olacağım. Azərbaycanlılar mənə toxunmayacaqlar. Siz isə çəkib dünyaya yaymalısınız ki, mən necə təslim oluram Azərbaycana. Gəlməsəniz, deməli, siz də satqınsınız. Mən dünən Nikol Paşinyana səsimi çatdıraraq sözümü dedim. Mənim qərarımı o da bilir. Paşinyan bugün bu olanlara görə cavab verməlidir. Mənim oğlumla birgə bir əskər xidmət edirdi. O mənim oğlumu televiziyada görüb. Ümid edirəm ki, həmin əskər oğlum haqqında nələrsə bilir. Bax, bu qoyunlar bizim üzümüzə qapını bağlayıblar. Onlar bu olanlara görə bizlə hesablaşmırlar da. Mən necə edə bilərəm ki, mənim səsimi İlham Əliyev eşitsin. Əgər o səsimi eşitsə, mənə əl tutar. Gedək mənlə, sənin oğlunu tapaq deyər. Mən buna əminəm. Bu adamlar isə bizə, övladlarını itirmiş analara kömək etməyəcəklər. Ancaq bunu deyirlər. Gedin, xəbər olsa deyəcəyik. Lənətə gəlsin bu hakimiyyət. Я уеду и сдамся Азербайджану. Азербайджанец и меня не тронет. А вы должны снять и показать миру, как я сдаюсь Азербайджану. А если не приедете, значит и вы предатели. Erməni qadın bir qrup oğlu itkin düşmüş anaların dilindən bu sözləri mətbuata açıqladı.